Azərbaycan Avropaya təbii qaz ixracını artırır. Bütövlükdə bu həcm xeyli artacaq. Bunu Azərbaycan Prezidenti İlham Əliyev Bakıda Dünya Bugün Çağırışlar və Ümidlər mövzusunda 10-cu Qlobal Bakı Forumunun açılış mərasimindəki çıxışında deyib. Qonaqlarımız qarşısında bəyan edirəm ki, ötən dəfə biz görüşdən sonra çox vacib hadisələr baş tutdu. İlk olaraq Azərbaycan Avropa Komissiyası ilə enerji sahəsində strateji tərəfdaşlıqla bağlı memorandumu imzaladılar və onu Bakıda Avropa Komissiyasının rəhbəri Ursula von der Leyen və mənim tərəfimdən həmin anlaşma memorandumu imzalandı. İndi həmin memorandum həyata keçirilir. Azərbaycan öz Avropaya təbii qaz təchizatını artırır və bütövlükdə bu həcm xeyli artacaq. Əgər 19 milyard kub metr 2019-cu ildə ixrac olunursa, bu il həmin rəqəm 24 milyard kub metrdən artıq olacaqdır və onun ən azı yarısı Avropaya istiqamətləndiriləcəkdir. Bu bir mənalı olaraq davamlı şəkildə Avropa istehlakçılarına yardım olacaqdır ki, onlar təbii qaza çıxışı olsun və xüsusən də indiki geosiyasi vəziyyət baxımından bu çox zəruridir. Prezident əlavə edib ki, Azərbaycan qaz yataqlarına investisiyalar artırır. Ukrayna-Rusiya müharibəsi başlayandan sonra Avropadan Azərbaycana qaz təchizatının artırılması ilə bağlı müraciətlər çoxalıb. Cənub qaz dəhlizi, onun sonuncu hissəsi 2020-ci ilin dekabrın 31-də istismara verildi. İndi isə artıq 2 ildən çox vaxt keçir və biz sistemi daha da genişləndirməliyik. 16-dan 32-yə TANAP-da, 10-dan 20-yə bu TAP buraxma qabiliyyəti genişləndirilir və bu da Avropa üçün vacibdir ki, yəni belə olmasaydı biz sərmayələr yatırmazdıq və Ukrayna-Rusiya müharibəsi başladıqdan sonra biz 10 Avropa ölkəsindən qazın təchizatının artırılması ilə bağlı müraciətlər almışıq və biz bunu da edirik. Və bu təbiidir ki, Avropa Komissiyası Azərbaycanı etibarlı tərəfdaş adlandırır. Bu belədir. Bəli, biz hər zaman etibarlı tərəfdaş olmuşuq. Biz öz neftimizi, təbii qazı, elektrik enerjini, neft kimya məhsullarını beynəlxalq bazarlara, o cümlədən Avropa bazarlarına çıxarırıq və ötən ilin dekabrında həmçinin vacib tədbir keçirildi Buxarestdə. Azərbaycan, Gürcüstan, Macaristan və Rumıniya razılaşmaya imza atdılar. Bu, elektrik enerji ilə və onun ötürülməsi ilə bağlı olan bir razılaşmadır və Avropa Komissiyası həmin rəhbərliyi o mərasimdə var idi və biz Azərbaycanda dənizdə külək elektrik stansiyasında istehsal olunan enerjini məhz Avropaya Qara dənizinin dibi ilə keçəcək kabel vasitəsilə ötürəcək və bu layihəyə gəldikdə onun məhz idarə heyətinin ilk toplantısı Bakıda fevral ayında keçirildi və beləliklə biz enerji bazarında payımızı artırırıq. Biz artıq neft və qaz boru kəmərlərimiz vasitəsilə vəziyyəti enerji bazarında dəyişmişik. İndi isə artıq elektrik enerjinin ötürülməsi ilə bağlı biz yeni imkanlar yaradırıq. Prezident deyib ki, Azərbaycan yaşıl hidrogen ixracını da planlaşdırır. Beynəlxalq Maliyyə Korporasiyasının Xəzər dənizində külək potensialının yekun qiymətləndirilməsini apardığını söyləyən dövlət başçısı bildirib ki, bu potensial 157 gigavat təşkil edir. Azərbaycan prezidenti qeyd edib ki, yaşıl enerjiyə keçid sürətlə gedir.